Pesim. Ben de min. Bağlamayın. Xalq artisti Flora Kərimova sosial şəbəkə paylaşımı ilə gündəmə gəlib. Sənətçi Instagram hesabında qızı Zümrüd ilə yeni doğulan nəvəsi Lorenin foto və videosunu paylaşıb. Görüntülər xalq artistinin Xəzər televiziyasındakı verilişlərdən birində iştirakı zamanı lentə alınıb. Məlumat üçün bildirək ki, Loren bu il iyunun 16-sında doğulub. O, Zümrüd Şəfiyevanın ikinci evliliyindən dünyaya gəlib. Flora Kərimovanın Oqtay adlı övladı da var. O, Almanya'da yaşayır.